juice, which is called Kızıl juice, that you can extract. برای عضو شورای اسلامی روستای گونبر نامزدن به او ایچه باقیان به نزیگه دهی بزم یولمزد از شدن بزم برا 36 کلومتر ده آز شهدن 27 کلومتر ده آز شهد مسیرنن به هیچ کونه تابلو یوخمزد عزیز جدیشلرمز جلیلله منزرشمدن سونیلله از شو یولونا کندمزده روزانه 80 تون فول olur و در حقیقت دیمه یولار 15 gün, 20 gün tiyarında hududən 1200 ton gül bərdaşlı olur və qotbe, qızıl gül, bərdəz qarşan, hustayı gün bərdədir. Məhsullardan, cəhad-ı çişavəzdən xaşı modu ki, üzəşni varəni genə gün bərdə piyada saz eləsinlər. Ustanilərdən, şəhristanilərdən və ayustanlarda ki, əyləşiblər xaşı modu cümələri evlərdə oturmasınlar. Bizim Cümbəl kəndimiz vaqən Behiştin bir quşəsidir. Xaş edirəm bu gözəl çətdən tətilat əslində hətmən görüş eləsinlər. Welcome to Ensemaneko Camp at Gümbel Village.
həmdə Kərim Hadi cümləri, İsalətin cümləridir. Sal 96-dən Quranı təsis eləmişik. Quran idanəsində təribən 6-7 ildir. Çün xədəmat dövlətçisi heç olan yoxdur. Biz çox ziqlərlə, çox məziqələrlə su təmin eləmişik, bərq təmin eləmişik. Az tərəf dövlət çox xaiş edəm və təmanna edirəm. Resiləliq eləyələr və bizə kömək eləyələr. Biz inşallah bunun artıqraq Quranı rövnəqdər edəm. Burada 1200 nəfərə eləmək olar. Az lahaz su, servis behdaşlı, namazxana və 3 dənə otaq olman iqamətqaq. İntizaratım budur ki, bərqi ola, bərqi dövləti ola, aviyarısı dövləti ola. Çox bizdə rahatlar eləyə bilək, gələn gərdişlərimizə, əziz qonaqlarımıza, bundan artıqlar və bundan rüfaqlar bunlara xədəmat edəmək. Daşlı qala, cümlü daşlı qala Qorxuram gəl gəlməyə, gözlərim yaşlı qala Bu qala daşlı qala, cümlü daşlı qala Qorxuram gəl gəlməyə, gözlərim yaşlı qala Gözlərim yaşlı qala İki lay lay dedim yatasan, qızıl gülə Batasa, gəlmişik Günbər kəndinə, yurduna, yəni demək olar ki, bura Qızıl Gülün ana yurdudur, yurdudur. Yaşasın Günbər, sağ olsun Günbərli dostlar. Yaşasın. Thank you.
Gümbəy kəndindəyik. Gümbəy kəndinin dərmansay vahidi. Elə indi baxacaqsınız, filmdə də görəcəksiniz. Burada qalan daşlar, qapanlar o qədimi formatdan çıxıbdı. Qədim su dərmanı çayın qırağındaydı. Amma indi motor dinamo qoşublar, amma yenə daşlar. Sifarişlər Yəksərən kəndinin noxuludur, yanması və bədən, buğdası və bədən tufalı heyvanat üçün arpadan, çoludan bir cür yəbirdədir tarix. İndi biraz xoş qısaliyə görə bunlar azalıblar, əksərən noxud dağıtıb, noxudu ləfəyirlər. Təxtəqab pətəhçilik üçündür. O pətəhdən çıxan mələkət keybə işlə pöhrə qoyar. Bundan pöhrləri tutub gətirib keybə yığarlar sandıqları. Pətəyi ki, beçə verir, gedir düşür ağaca. Biz onu əvvəl tutaraq buna, bəzən aparırıq ya modernə ya sünnət səbətlərə. Bu tutursan ağacın içində, silkəlisən, tökülür içəri, gəfiysən. Pətəyi. Sağ olun. Əzizlər, bu gün cənnətin bir quşəsi, gözəl Azərbaycanın üçüm əhalının Gümbəy kəndindəyik. Çox gözəl və imkanatlı, istedadlı bir kətdir, abı havası, təbiəti çox gözəl ki, məşhurdur nəməniyə, Qızılgülün diyarı. Burada çox potensiyel vardı Qızılgülə, 4000-ə yaxın buranın nüfusu vardı. 280-90-ı elə bu Qızılgülün dərməsində iş birlik edirdilər. Bu gün biz dolanırdıq. Uşaqlı, böyüklü, xanımlı, ağalı bu işdə məşğul idilər. Hər halda çox gözəl bir yer, çox gözəl bir potensiyelə sahibdir. Amma mənim ürək sözüm budur ki, eykaş məsulların biraz diqqəti, təvəccühü bura çox olsun. Yolu biraz bərbat vəziyyətdədir buranın. Yoluna cəhət baxılsın. Ancaq festivallar salmaqla, Seda Simada buranı tanıtmaqla təbliğ olunsun. Sonra Üsküv tərəfindən gələndə xoşbəxtanə tablosu vardı, amma Azərşəh Tufarqan tərəfindən gələndə tablosu yoxdur ki, Gümbəy kəndinə hardan gedəcək? Nabələd adam gələr burada, əlbəttə ki, cic qalar, itər tapa bilməz. Onun üçün mən istəyim burada əlbəttə elə
burada Şuranın qulluğunda idik. Olan da sözler buydu ki, yola baxılsın, imkanat verilsin. Bu vəziyyətdə yəni, yaxşı istehsal olsun, fəqət Qızılgül satılmasın. Burada imkanat olsa, çayxanalar, imkanlar, tuvalet imkanlar qurulsa, Qızılgül təbdil olar nəyə? Konsantriyə, esansa, qətiyyə, başqa zatlara ki, onun gəliri bu məntəqiyə lap çox olar ki, bu istə təh elə məhsullardan dəyəri imkanlı adamlardan, vətəndaşlarımızdan ki, imkanları çox eləyə bilərlər, burada sərmayə qoysunlar. 100-100 həm özləri qazanacaq, aparacaqlar, həm də ki, ölkəmizə xeyirlər dəyəcək. Sağ olasınız.